Bəli. Bu gün heç belə deyək, sift eləmisiniz? Bəli, təbii, bir dənə sift eləmişəm. Bir dənə ki, bir dənə, bəli. Bu gün xoşbəxtlikdən sift eləmişəm. Sağ olun, təşəkkür edirəm. Sağ olun. Paytaxtın ət bazarında qiymətlərin baha olmasının səbəblərini araşdırmaq üçün Bakıda yerləşən heyvan bazarında olduq. Kanal 13 olaraq araşdırma apardıq. Satıcılar qiymətlərin baha olmasının əsas səbəblərini yem və ot məhsullarının baha olması ilə izah edir. Daha ətraflı video reportajda. Gəldi bazarda alver edirsiniz, heyvan satırsınız. 10 il. 10 ildir. Bəli. Alver necədir, gedirmi, istəyirəmsizmi? Bəli. İndi bir dənə qalıbdır, yoxsa bir neçədən gətirmişsiniz? Yox, çox idi. Satdın biri qalıb? Bəli. Satırıq, alırıq, dolanırıq. Yaxşıdırmı, ümumiyyətlə alıver gedirmi? Allah hərəkət versin. Bir şey soruşum, bax, ötən illərə nisbətən, ondan əvvəlkilərə nisbətən alıver necədir? Yəni tutaq ki, belə deyək, keçən illə nisbətən, ondan o bir illə nisbətən. Gedi aşağıdır. Aşağı düşür. Yoxdur, alver yoxdur, bax, hamısı, bax, hamısı saxlayıb, bax. Hamısının əlindədir. Sizcə səbəb nədir buna? Cəmaatdə pul yoxdur da. Pul olsun, ha, pul olsun cəmaatdə ki, alsın da cəmaatdə. Deyə bax, gələ. Hə, ver. Sesini keçdir. Bax, 100 kilo əti var. Hə, 100 kilo. 9 manat ver mənə, verim sənə 9 manatını. Apar sən 10 manatdan sat günə, kilo onda 1 manat. 100 manat qazanırsan. İçalatçı da sənin, kəllə də sənin, ələyək də sənin, dəri də sənin. Hamısı sənin. Yəni qəssablar daha çox pul qazanır. Saxlayanlardan. Qəssablar bir sənə üçün çox pul. Qəssablar ləpə kimi pul verir burada, sonra yarı boşluğu kilo satmıq. Bəs nə edirsən qəssablar? Onda balası var da. Elə olur, xarab olur. Hə. Dükanın arendəsi var, işığı var, doktoru var, bəndən başarısı var, o var, bu var. Hə. Bir şey soruşum, qiymətlərin qalxmasında yem məhsullarının və otların qiymətlərinin qalxmasında 5 manatı yoğuncudur qurban sənə. 5,5 manatı yoxdur. 5,5 manatı. 1,5 manatı. Bir də presi də, hə. 4 manatı təzə otdur. İndiki küçədə otlar çıxıb, onu heç nə, o bozdur. Sən nəyə baha verir? Əsas benzin bahadır. 20 qəpik benzin aşağı salsan, yaşayış bax, belə super olar. Yanacağın qiyməti bahadır. Ancaq hər şey ona bağlıdır. Hə, daşınma, heyvanı gətirmə. Hər şey yanacağa bağlıdır. Əgər 20 qəpik benzin düşsə aşağı, rahat dolanır millət hamısı. Çox yaxşı dolanır millət. Paçkanı 5 manat 50 köpüyə yoğunca, hə? Bir paçkanı gərək bir də 10 litrli inəqə verəsən ki, axşam 10 litr süt sağasan, litri də 1 manatdır. Nə paçkasıdır elə o? Yonca. Yonca, hə, yonca. Yonca vermişsin küçük. Saman 3 manat. Hə, oyla nə edəcəksən? Bəs yemini heç alırsınız? Köpək 5 manat 56. 5 manat 50 qəpik 6 manat. 6 manat. 5,56 arası. Bundan aşağı 20 kiloluq quru qabıq. Bu da kəpək. Quru qabıq. Qabıq heçdir. O adı kəpəkdir. Yaxşı, bir şey soruşum. Bax, ət məhsullarının aşağı düşməsi üçün dövlət hansı tədbirlər görməlidir? Əsas benzin bacı yanacaq. Yanacaq. Ət də düşəcək. Buğda da düşəcək, yem də düşəcək aşağı. Əsas yanacaqdır. 45 köpü, 50 köpüydü arpanın kilo. Əsas yanacaqdır. Əsas yanacaq düşməlidir aşağı, yanacaq bahadır. Verməyəsən, kökəlmir. Verirsən, qardaş qurbanım sənə. Suriyanı qırıb dağda, nə petrol isə qırğındır. Petrol, benzin. Aşağı düşsə 20 qəpik, millət çox rahat yaşayar. 25 köpü, bayaq çörək. Dənəsi? Həbəs yox, 25 köpüydü də. Hər yerdə 21. Gələk körək verəsən bura kökəlsin. Qəstor da hələ hələ. Aparacaq, keçəcək, kəllisi, əli, əyağı, dərisi. Kilo, diyanginə kilo gəlcək, 2 kilo ət alacaq, 10-20 ma verəcək sənə. Neynəsin bəs? Mənə də sərf eləmir axı verim buna. Mən də bunu qurbansız körək vermişəm axı. Gündə 6-dan körək vermişəm. 6-dan körək verməsəydim, bənəcəyi nə olardı? Bunu neçəyə verirsiniz? Neyi? Bunu, bax, bu bunu? Ver mənə 800 verim sənə. 800 manata. Neçə kilo ət verər? 100 kilo. 100 kilo verər. Hansı 8 manata düşür? 8 manata mən verirəm. Biz qəssab da aparsın, manat yəni bir mən qoysunuzun aparsın. Prezidentimiz istəyir ki, millət yaxşı yaşasın, rahat yaşasın. Özə çox aristokrat adam, bir hiss olunur. Benzini 20 qəpik salsa, yaşayış süper olacaq. Yanacağın qiymət düşmək. Ancaq. Təşəkkür edirik. Ancaq, sağ salamdan. Sağ olun. Hamısı istəyir, bax, hamısı, bax, gəl bazarı, bax. Millətə hörmət eləsin, yaşasın millət yaxşı istəyir. Eləsən, böyük hörmətli millətə, özün hörmətli millətə qalmaq. Yem məhsullar bir amca düşsə aşağı, cəmaatın dolanışı rifah halıdır. Əsas köpəkdir də. Halıq ki, yoğunca da xalı olur. Yoğunca da. Onlar hamı bağlıdır. Daşınma xərcləri düşsə təbii ki, olur. 45 köpəyi arpanın kilosu, 25 köpəyi çörəyin bir dərsi, qurbaşam, oyunlar. Yeganə yanacağa bağlıdır, benzinə bağlıdır hamısı. Sütün litri 70 köpük. Sütün bir litri 70 köpük. 70 köpük alıram, 1 martı satıram, 32 qoyum dəşdir. Əkşəməcə gəlsin, blokların arasında süt satıram. Bu ilə nə olacaq? Yol pulusu varmı onu? Ölkənin bolluğu, yaşayışı... Əvvəlcə, bahacılıqdır, 5 bahacılıqdır. Nə ya?
ən zəhər heyvanın yemi biraz düşsə aşağı. Vallahi bax vaxtilə bazara. Bir belə bazarda istəyirsə bu gün 50 dən alver eləyən olmayıb. Bir şey soracağım. Bax bazar əvvəl qarşı tərəfdə idi. Dəxli yoxdur, harda orada olsun. Ha gələcəklər, gələcəklər. İstəyirsə aparla patandatda eləyir. Aparla patandı, aparsın vaxt eləyir. Apar Cəlilabadda eləyir. Əgər istəyirsə gələcək, satmaq istəyirsə gedəcəm ora. Söhbət bazarın yerindən gələcək, ola bilməsə yox. Hazır xoşluğa gələcək. Hamısı gəlib bax işdə məni peyin tapdılar məgə burada. Hər gün gedir boşa, gedir boşa, gedir boşa, gedir boşa. Çoxdan da alverirsiniz heyvan bazarında. Hə. Neçə ildir? 10 il. 7-8 il. 8 il. Bax, ötən illərə nisbətən, keçən illərə nisbətən alver necədir? Alver biz baxılışıb. Hava qənd ucuz idi, indi biz baxılışıb. Qiymətlər baxılışıb? Qiymətlər baxılışıb. Buna səbəb nədir? Nə bilim, baxılışdı. Bax, biz başqa bir bazarda da buna bağlı soru keçdik. Satıcılar bildirirlər ki, əsasən yem məhsulları və ot məhsullarının qiymət qalxdığına görə heyvanların qiymətini qalxdı. Bax, ondan da, bax, yemdən, arpadan da, məsələn, tutan, zatdan, ona görə biz baxılışdı. Hava qəndi, bula ucuz idi, heyvan da ucuz idi. Nə düşünürsünüz, yenə bilərmi qiymətlər? Yenə bilər, bu yemlər düşsə aşağı, onu da yenə. Əşiq, bərənçi, çətin. Yemlərin qiymət düşsə, onu da yenə bilər. Bəs bu günlərin heç alver eləmişsinizmi? Bir şey, heyvan satmışsınızmı? Satmışam, 7-8-dən satmışam. 7-8 satmışsınız. Varam, suanda. Təxmini belə deyək, diri olaraq heyvanın ətinin kilosu neçəyə düşür? Boynu, quzu düşür də, diri 11-ə, 10-a, 12-yə. Diri çəkir də, yoxsa necə, ətini hesablayırsınız? Ətdə məsələn alanda. Yarıya bölürsünüz, bu şəkildə verirsiniz. Sorğuda iştirak edəcək. Yə gətirib uşaq deyənib bazarda alan yox, cəmaatda pul yox, benzin, yeganə benzin aşağı düşməsə kişi yaşayış sırada olmayacaq. Yolunu düşəcək, şəkər, arpa düşəcək. Hamı düşəcək onda, hamı yaxşı olacaq, nizamlanacaq. Razıyam sizə. Bir dənə ondan başqa bizim çarəmiz yoxdur. O da ki, ölkə başçısı, gözəl insandır, bilirəm. Ancaq... Heyvanlar qazet oxuyur. Bu cins sinəklərin qiyməti neçə olur? Valla baxır nəyə də, 3500-də var, 3700-də yaxşı mallar. Yanı balalı yoxsa balasız? Yox, yanı balalı. Balalı 3500 manata. Ümumiyyətlə bu inəklər neçə litr süd verir gün ərzində? Onların verəni var, 25 var, 24 var, 27 var, 35-30 verəni var. Bunlar verirlər, hərçə 16 litr. Bunlar yerlidir yoxsa cinsdir? Burada olan mallardır. Mayalanma ilə də? Yox, elə suni. Öz, suni. Bir şey soruşum, bax, siz neçə ildir bu bazarda heyvan satırsınız? Nəyəm, 20 ildən çoxdur. Necədir qiymətlər keçən illərə nisbətən, ondan əvvəlkilərə nisbətən, bahadır yoxsa ucuzdur? Elə valla baxanda bahadır. Düz demonu məhsulunu biz sata bilmirik, 1 manata veririk. Otu alırıq 5 manat 40 qəpiyə, kəpəyə alırıq 5 manat 30 qəpiyə. Cəmi 16 litr oynətdən su sağıram, bununla sağıram 4 ay 5 ay, düzdür. Sonra yavaş-yavaş düşür aşağı. Bunda nə sərf edir, baxın görün, elə bala-qala qalmır. Ona görə də qiymətlər baxır. Ona görə də hələ mal o şeyə baxanda, o yolcuya baxanda, kəpəyə baxanda ucuzdur. Vallahi ucuzdur. Malın qiyməti ucuzdur. Başqa şeylərə baxır. Yəni bu kənd təsərrüfatı məhsulları deyək, otdur, yoncadır, arpadır. Bunlar aşağı düşdüyü zaman əlbəttə cəhətdə düşməlidir. Əlbəttə düşməlidir. Həki Türkiyə kimi dövlətdə ətin kiloyu deyilən orada 22 manatdır bizim pulla. Bizim pulla. Düzdür. İndi Türk iqtisadiyyatı gör neçə el dövlətidir. Buna da elə şükür ki, Allah prezidentimizin canı sağ olsun. Elə bu iki gündə biz dolana bildik. Burada bir nəfər maraqlı bir fikir sürdür hələ. Dedi ki, belə bir şeydir. Dedi ki, petrolun, neftin qiyməti düşərsə əgər və heyvanların əlbəttə düzdür. Yadınızda qalsın hər şey, bu yanacaqla həll olandır, düzdür. Daşınma məsələsi. Və daşınma həkimi var, pisemi var, bununla müsələr qaynan olur, düzdür. Düzdür, rayonda verir, torba haqqı verir deyilə. Nə verir? 70 manat. 70 manat heç bunun salərkasını pul eləmir. Ümumi heyvandarlara heyvan saxlamaq sərf edir mi indiki vaxta? Belə 5 manat 40 qəpiyə alıb mal saxlamağın nə adı, satmaq ondan yaxşıdır. Elə getsə ətin kilo 20 manata qalxacaq. Elə para olacaq. Burada da 20 manata qalxacaq. 44 qəpik tarpanı kilo, düzdür. Süd də elə yenə 1 manat. Mən elə bu 25 ildir bu Bakıda yaşayıram, elə bunun litri 1 manatdır, düzdür. Bütün şeylər qalxır deyin, ona danış olmurlar. Süd elə yenə 1 manatdır. O qalxır. Düzdür. Bir şey soruşum. Bax, sizin bu, məsələn, həyatda da bazardan əlavə satışınız olurmu? Əlbəttə, mən
Gözüm açıb o mallarım, mənim işim o olur. Mənim nə başqa işim var? Elə ancaq o malı saxlamaq, altın təmizləmək, sağmaq, belə-belə şeydir. Onda nömrəvizi bildirin, bəlkə sizdən heyvan almaq istəyəmələr. Vay verəm ya. Nömrəvizi deyin. Hə, 070 də var, 050 də var. İkisini də deyin. Hə, 070, 382, 7819. Və o birisini də deyin? O birisi 451, 9987, 050 iləndir. 050 iləndir. 451, 9987. Heyvanları harada satırsınız? Binəqədi rayonunda. Binəqədi satırsınız. Hə, təşəkkür. Gəlsin qapıma, sağsın aparsın. Neçə litr deyir, varım. Hə, yəni onu istəyir əllə, istəyir maşın qayna. Göstərirsiniz və sonra razılaşıb götürürsünüz. İstəyirsən bala ilə, istəyirsən balasız. Dayı, alıcı varmı? Allah bəkəməsin, dolar idi. İş gedir. Hər maşallah əla. Hə, bir dənə bazar günləri də sizdə iş. Bir dənə bazar günləri işləyir, qoca kişiyəm də, bir dənə bazar günləri işləyirəm. Çox bara günləri ödəyəm. Benim oğlu kızı götürmüşəm, tek tane yaşayayım, arabanın özü tek tane. Özü için yaşayırsan bana bak. Özüm için yaşayayım, neyim ya? Oğlu ihtiyacım yok, kız ihtiyacım yok, dolanamazım sen. Alver ne terdi? Alver böyle de. Allah be, yakışırdım işte gül. Yakışırdım. Tuğda varız da. Bak bir şey soracağım, öten illere nispeten ne terdi? Öten illere, ben zayıf oldu. Bil, yağış yağış, bir çürük oldu, bir hava yakışı olmadı. Gel Allah be, kebesin. Şimdi yakışırdım. Dolanır gel, dolanır. Əsasən də dolaşıqdır. Əsas odur. Hə. Bəs qiymətlərdən razısız mı? Qiymətlər çox baxana satmıyor. Mənə yüngülbaş satırıq da. Camaata əzət vermirik. Bəs siqaretlər qalxdı son zamanlarda. Hə, sonra bir də 10 kimi qaldırdı da. Qulaq asın. Qalxan kimi siz də qaldırdınız. 10 kimi də qalxırdı. Nə edək? Biz də qalxırdı. Nə edək? Biz də qalxırdı. Saat 3-də gəlirik bura. Gün ortaya kimi əlləşirik. Davam ver lazım qardaşlar, öyle gör. Yani belə deyək də, çörək qazanmaq əziyyətdir. Ayıb deyir ki, qazanmaq lazımdır. Allah yardım bizi qazanmalıyıq, ruhumuzu qazanmalıyıq. Sağ ol canım. Sağ ol. Məsələn? 1200 lir. Bu birinci çıxartdığın bazaratdır, yoxsa indi nəkə çıxartmısan artıq? Yox, o birinci bazardır. Erkəkdir, kişi? Erkək. Bazar olsun. Sağ ol. Ya.